İləri ötürmə. Xəyalına çəfi bundan. Dərhal qapı qarşısına göndərilər top. Marandiçi saxlayır. Marandiçi ötürmə qapı qarşısına. Otto çox. Zərbə! Ardınca qapı qarşı tutmə, Otoçun, qaydan top və Xəyal Nəcəfov burada Otoçun topu ram etməyə çalışırdı. Hətta Malkoya deyir top düşür Xəyal Nəcəfovun önünə, o isə saxlamadan sol ayaqla dəqiq zərbə indirir. Xəyal Nəcəfov, Emanuel Hakman yenidən Xəyala qaytarır topu, Nəcəfov ondan qapı qarşı tutmə, başla zərbəyə, Kamerini Rodrik bildir və qol! 2-0 olur hesab! Bu da epizodun təkrarı, Məmməd Hüseynov bu zərbə qarşısında aciz qalır. Da Silva. Cristiano Da Silva! Gola baxın, gola! Cristiano Da Silva! Raket göndərir kəpəsin qapısına. Cristiano Da Silva! İzlədiyiniz təkrarı mükəmməl zərbə. Əla qol, Cristiano Da Silva. Möhtəşəm zərbə idi. Fantastik qol idi. Baxımlı qol idi.